mən bəzən xoşa gəlməz hallar haqqında media nümayəndələrindən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir. Deyə bilərəm ki, bir çox hallarda mediada olan məlumatlar təsdiqlənir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev yanvarın 12-sində yerli televiziya kanallarına müsahibəsi zamanı deyib. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır. Amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Ona görə dövlət məmurları bilməlidirlər. Onların işinə təkcə Prezident Administrasiyası yox, həm ictimaiyyət, həm də media nümayəndələr nəzarət edir, deyə dövlət başçısı əlavə edib. Biz cəmiyyətdə də elə abhava yaratmalıyıq ki, ictimai nəzarət güclənsin. Siz yaxşı bilirsiniz ki, mən dəfələrlə bu məsələ ilə bağlı öz fikirlərimi bildirmişəm. Mən daim bunu deyirəm, vətəndaşlara müraciət edirəm. Biganə qalmayın və nəzarət edin. İctimai nəzarət bir çox məmurları bu cinayət xarakterli işlərdən çəkindirəcək. Ona görə ictimai nəzarətin hansısa institusional formatı da gərək işlənilsin, deyə dövlət başçısı bildirib.